Zaqatala'dan xəbərimiz var sırada. Zaqatala'da dəhşətli bir cinayət törədilib, hörmətli tamaşaçılar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupuna lentaza bildirilib ki, bugün saat 9 radələrində Zaqatala rayonunda 1946-cı il təvəllüdlü Tariyel Əhmədovun odlu silahdan açılan ateşlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Əməli törətməkdə şübhəli bilinən 1960-cı il təvəllüdlü Həsən Davudov daha sonra həmin ov tüfəngi ilə özünü öldürüb. Zaqatala'da törədilən dəhşətli qətlə bağlı bəzi təfərrüatlar da məlum olub. Deməli, hadisə Tariyel doktorun qızının Aşağı Tala kəndində yerləşən evində qeydə alınıb. Həsən Davudov Tariyel Əhmədovun qızının evinə gələrək onunla mübahisə edib, daha sonra mübahisə qızışıb və tərəflər arasında dava düşüb. Həsən Davudov qızının və nəvələrinin gözü qarşısında Tariyel Əhmədovu güllələyərək öldürüb. Həsən Davudov daha sonra özünü güllələyib, məlumata görə onların keçmişdən də ədavətləri olub. Belə ki, Həsən Davudov Sələmə pul verirmiş, Tariyel Əhmədov da qızıllarını girov qoyaraq ondan pul alıb, bu zəmində onların arasında məhkəmə çəkişməsi də var imiş.